Salam, xoş gəlirəm xanım. Axşamınız xeyir. Axşamınız xeyir olsun. Necəsiniz? Nə var, nə yox? Mən sizə baxıram. Mən narahat olmayım. Baxırsan? Bəli. Təşəkkür edirəm baxdığın üçün. Necəsiniz? Uşaqlar necədir? Uşaqlarım da yaxşıdır, hər şey əladır, amma narahat deyiləm, Ayten. Baxıram. Əmin ol ki, mən heç narahat deyiləm. Mənim narahat olduğum haqsızlıq etmək, kiminsə haqqına girmək, nə bilim, ailəmin üzünə baxa bilməmək kimi utanc nəsə eləmək, qanundan və Allahdan başqa, yəni qorxu yox, narahatçılıq da yoxdur. Buyur. Bəli, bəli. Xoşqədəm xanım, mən sizə bayaq zəng eləmişdim, da ki, əməkdaşlarınıza. Dedim ki, yəni, mən polisin tərcüməsində, yəni, ərəblərin tərcüməsi çalışıram hal-hazırda, Qəbələ rayonu. Aha. Deməli, Səidə, mən mamam, haradasa il ayının 5-i günü mən anama mesestra lazım idi, Qəbələ rayonuna. Bircə dəqiqə, bir sual verim. Ayten, ayın 5-inə qədər, iyunun 5-inə qədər Səidəni tanıyırdın? Yox. Xoş qədəm xanım, bax, Allahımıza and olsun, anamın qəbri haqqı yox. Davam edin, davam edin. Aha. Ondan sonra mən elə bir ki, kimə dedimsə yaxın durmadılar ki, qorxdular da ki, gəlib sistemi köçürdərlər. Həmin vaxtı mənim anam can üstündə idi. Birdən nəsə başına hadisə gələr, bunların üstündə qalmasın. Həkim dedim, banitsiyə müraciət elədim, heç kim gəlmədi. Aha. Amma bildi ki, mamam gedir uşaq. Çox maraqlıdır. Həkimlər xəstəxana gəlməyib, Ayten gəlib, Səidə gəlib. Aha. Gəlmədi, Səidə də gəlmədi, yox, gəlmədi. Gəlmədi. Dedi ki, mən başqa, yox, Padruqam gildəyəm. Qəribə adında dedi, Padruqam gildəyəm. Aman Allahım, qəribə deyir ki, o heç həyatı boyu mənim evimə. İkicə dəfə gəlib. Aha. Xəstədəm qanım, xeyir işlərdə danışaq, qulaq as diqqətlə. Qulaq asın. Sonra ayın, iyun ayının 6-sı gecə saatda mamam uca dünyasını dəyişdi. Allah rəhmət eləsin. 2021-də. Ondan sonra mən rəda elə bir ki, baş qarışdı yasa üzrə. Bütün də bundan sonra gördüm, mənə zəhv gəlir. Başım özümdə deyil. Götürdüm, dedi ki, mənəm, Ayten, Səidədir. Dedim, hə, lap yaxşı. Mən yasa gəlirəm, mənim qabağıma çıx. Evi tanımıram. Dedim, baş üstə. Dedim, gəl. Ay Səidə, Səidə deyirəm, ay Ayten, bu səninlə heç bir münasibəti olmayan ilk dəfə tanıdığın qız necə olur ki, sənin nömrəni bilir və sənə zəng eləyib yasa gəlir? Bəli, qulaq as, mənim nömrəm, mən zəng eləmişəm, onu qızdan alıb mən zəng eləmişəm, sevinc adında qızdan... Yox, sən zəng eləmişdin, ananı çağırırdın, tibb bacısı, bu qız da gəlmədi, indi sənin anan rəhmətə gedib, bu qız sənin nömrəni hardan alıb zəng eləyir və yasa da gəlir. Axı, yasa insan ən yaxınının yasına, rəfiqəsinin yasına, tanışının yasına... Bəli, mən zəng eləmişəm da əvvəldən Səidəyə ki, Səidə, mən sestra axtarıram, mənə... Gəl, mamama sistem köçür. Dedi, gələ bilmərəm. Siz, sizin ananızın çətin durumunda ölüm ayağında olan bir qadının yanına gəlməyən qadını necə yol göstərdiniz ki, gəlsin yasa? Ay, Poşqədəm xanım, mənə zəngi deyir ki, təzdən, mamam durur. Dedim, yox, mamam rəhmətə getdi. Dedim, mən yasa gələrəm onda. Mən nə deyim, yasa gələn qaytarım dala. Evdə də papam var idi. Papam, bacım, qardaşım, oturmuşduq. Yəni, yasda da yənə üçüdür, yetisidir, qırxıdır, cüməsidir, yox. Yox, yox, çarmışdır. Yedi zad yoxdur bizdə, yedi yoxdur. Üçü verdik, bizdə yox. Bizdə yedi yoxdur. Qulaq asın, xoşqədəm xanım. Asıram, qulaq asıram. Hə, ondan sonra bu yavaş-yavaş, yavaş-yavaş gördüm, bu dadanır bizdə. Dadanır sizə. İyun ayının neçəsindən dadanmağa başladı. Hə, gəlir həmin yasa gələndən, üç günlükdən sonra bu yavaş yavaş. Bircə dəqiqə, Ayten, bircə dəqiqə telefon xəttində qal mümkünsə. Xayiş edirəm, telefon xəttində bircə dəqiqə qal. Deməli, çox maraqlı da. Anasının sistemləri üçün. Əlbəttə. Tib bacısını çağırır. O tib bacısı gəlmir, amma ana öləndən sonra o tib bacısı Aytənin telefon nömrəsinə zəng gəlir ki, yasa gəlmək istəyirəm. Özə bir baxın situasiya. Aytənin anası həmən vaxtlar xəstə olur. Qəribə xanım Bakıda əməliyyatda olur. Sonra bu xanım əməliyyatda olur. Hamı xəstəymiş həmən vaxtlar. Mən gələn kimi çıxır. Aytən! Ayten, eşidirsən mi mənim? Ayten. Ay, günəş. Ayın yarısı. Ayten, ay bədənli. Alo. Eşidirəm sizi.
Ayten. Deməli, atan da evdəydi və dedi ki, gəlsin. Bəli, papam, bacım, qardaşlarım, iki qardaşım var, məndən böyükdürlər, yaşca, 50 yaşı var böyük qardaşım, o da bizdədir. Tanımadığınız qız gəldi sizə yasa. Bəli, bəli, qardaşlarım gələndə ona baxdı, narazı oldu. Niyə? O nə gündə gəlmişdi sizin evinizə, yas yerinə ki, qardaşın narazı oldu? Telefonla danışırdı, Xoşqədəm xanım, əlində yasda telefonla danışırdı, cürbəcür zəhlər gəlirdi buna. Əlində. Aha. Tez-tez çölə çıxır, gəlir, deyirdi ki, dostlarımdır, qohumlarımdır. Qardaşım da mənə çıxdı çölə, dedi ki, bir də baxırınca olsun, bunu bu həyətə dadandırma. Deməli, bir sual verim sənə. Deməli, ona qədər sən qəti şəkildə Səidə ilə heç bir münasibətin olmuyor. Yox, Xoşqədəm xanım, nə var, nə var? Mən sizə olduğu kimi deyirəm ki, yəni bu gəlib həmişə deyirdi ki, anam məni evdən qovubdu. Ayten, bir dəqiqə deyən. Sənin anan iyun ayının 5-də xəstələnibdi. İyun ayının 5-nə qədər Səidəni tanımamısan. O sənə o müddət, sonra da anan ölübdü. Səidə haralarda gəlib danışırdı öz anasından? Ara-ara gəlirdi sonradan. İyun ayının 5-i yox, 6-sı günü mamam rəhmətə gedib. Ondan 3 gün sonra isə Səidə yasa gəlib, yas mərasiminə. Ondan sonra yavaş-yavaş Yaxşı, bir dəqiqə deyək.